Əsas can sağlığıdır. Sağlam qidalanma buna kömək ola bilər. Bu dəfə sualımızı funksional tip həkimi, dietoloq Şümarə Qaracayeva cavablandırır. Nəyə görə saat 6-dan sonra yemək yemək olmaz? Ona görə ki, saat 6-dan sonra hormonal balansa uyğun olaraq bizim hormonlarımızın sintez olunduğu saatlar var. Misal üçün belə deyim ki, 6-dan sonra yemək yemək olmazı anlamanız üçün hormonların sintez olunduğu saatları sizə birinci məlumat vermək istəyirəm. Deməli, biz qida qəbul etdiyimiz zaman qidanın həzm olunma prosesində və glukoz əmələ gəlir bilirsiniz ki, qanda və onu inaktiv etmək, yəni enerji kimi istifadə olunması lazımlı orqan və sistemlərə daşınması üçün insulin hormonu ifraz olunur və insulin müəyyən bir müddət belə yüksək səviyyədə, yüksək miqdarda qalır ki, bizim axşam saat 11-də hər kəs üçün önəmli olan bir hormon olan melatonin hormonunun ifrazı baş verir. Əgər biz saat 6-dan sonra belə götürək ki, ən gec axşam yeməyimizdən 3 saat sonra yatmalıyıq. 11-dən 3 saat çıxsaq saat 8 eləyir. Yəni ən geci 8-ə qədər qidalanmamızı bitirməliyik. Ona görə ki, 3 saat ərzində insulin yüksək səviyyədə qalır. Bu da ki, melatonin sintezini pozur. Əgər biz gec yemək qəbul etsək, bu gəlib melatonin sintezini pozacaqdır və biz yuxuda olduğumuz zaman yuxumuzun keyfiyyəti aşağı düşəcək ki, sağlamlıq üçün yuxu da çox-çox önəmlidir və eyni zamanda da insulin yüksək səviyyələrdə qaldığı zaman axşam qəbul olunan qidadan alınan enerjinin çox hissəsi visceral dediyimiz daxili orqanlar ətrafında, qarın ətrafı pi şəklində depolanmasına səbəb olacaqdır və hormonal xronobiologiyanı pozduğuna görə də bu insan sağlamlığı üçün zərərlidir. Amma belə bir şeyi də vurgulamaq istəyirəm ki, söhbət hər gün mütəmadi, davamlı şəkildə 6-dan sonra qidalanmadan gedir. Əgər ki, hansısa bir qonaqlıqdayıq, məsələn, ayda bir dəfə, iki dəfə ola bilər ki, belə bir halına rastlaşaq, həmin vaxtı axşam qida qəbul etməyiniz sizin çox da belə böyük bir dəyişiklik yaratmayacaq. Amma biz bunu vərdiş halına salmışıqsa və davamlı olaraq 6-dan sonra 8-də qidalanırıqsa, 9-da qidalanırıqsa, mən elə ən yaxşı hallarda deyirəm, baxmayaraq ki, bir çox insanlar gecə saat 12-də, 1-də və digər saatlarda da qida qəbul edirlər. Bir də burada bir nüansda toxunmaq istəyirəm ki, söhbət sadəcə qidadan getmir, məsələn, alkoqol qəbulu ola bilər ki, gec saatlarda qəbulu, o da qanda balansı pozacaq, hormonal sistemi pozacaq. Yəni, bu nüanslara da fikir vermək vacibdir. Elə meyvənin özü də, meyvəni qida olaraq qəbul etmir bir çoxları və axşam oturur, gec saat da meyvə qəbul edirlər. Meyvə də təmiz karbohidratdır, şəkərdir. İnsulini yüksək tutduğu üçün bizim hormonlarımıza təsir göstərəcəkdir.